Ümumiyyətlə, zorakılıq bir xəstəlikdir və cəmiyyət bugün ümumi psixoz halı yaşayanda bunun tək səbəbi biganəlikdir. İstər qonşunun, istər qohumun, istər dostun və istərsə də ümumi cəmiyyətin. Bir işə biz biganə qalanda o qan artıq gəlib bizim ayağımıza da bulaşır. Və ailə institutu demək, bu psixologiyada da var. Ailə institutu o demək deyil ki, bir damın altında mütləq ər və arvad oturmalıdır. Belə bir şey yoxdur. Ailə institutu mədəniyyətdir. Ailə institutu cəmiyyətə töhfədir və nümunə yaratmaqdır və gələcəyə şəxsiyyət yetişdirməkdir. Bizim məsələn ailələr öz övladlarına şəxsi mülkü kimi baxır və düşünür ki, istədiyi vaxt övladını döyə bilər, oxumadığı üçün döydü ki, böyük bir bunu özünə onu tərbiyə metodu kimi görür. Başa düşmür ki, qanunla o uşaq onun deyil, o dövlətindir. Bizi döyüblər, nə olar ki? Hə, dövlətindir o uşaq. Bəli, o bizi də döyüblər, bizim babamız nənəmizi vurub. Sənin nənən etiraz etmirsə, o demək deyil ki, mənim qızım etiraz etməməlidir. Axı, biz nənəmizi heç vaxt dinləməmişik, yəni o şəxslər. Nənə o qədər mi məsudur bu halda? Problem iki istiqamətdə həll olunur. Ya hüquqi, ya psixoloji. Əgər artıq cinayət faktoru varsa, bu arada hüquqi müstəvidə heç bir dialoga ehtiyac yoxdur. Mütləq hüquq öz işini görməlidir. Hə, psixoloji artıq mərhələ, o ailə qurana qədərdir. Bunu da bugünlərimdə müxtəlif adət-ənənələrə uyğun olaraq ailələr qurulur. Vaxtı ilə bu xalq dili ilə desək, toy kasetlərlə ailələr seçir və bu günlərim valideynlər nəyi önərir öz övladlarına? Döz, yaxşı olacaq, döz. Heç kimin, heç kimə dözmək deyə bir həyatı məcburiyyəti yoxdur. Və bir şey xüsusi vurgulamaq istəyirəm ki, bu günlərim biz cəmiyyət olaraq bu problemlərə həqiqətən də ürəkdən yanaşmasaq və empatiya qurmasaq, o problemlər həll olmayacaq. Gəlin, açıq sosial şəbəkələrdəki gündəmlərə baxaq. Tamam, ancaq ictimai nüfuzu olan, daha çox müəyyən vəzifələrdə, müəyyən işlərdə olan insanlar bu problemləri işıqlandırır. Qalan hər kəs TikTokda öz kefindədir. Çox təəssüf ki, belə hallarımız da var. Və bu, bugünlərim biz bu müzakirəyə baxaq və yaxud da hər hansı bir başqa bir şov xarakterli müzakirəyə görə baxış hansına daha çoxdur. Hansında daha çox insanlar üçün maraqlıdır ki, yəni maraq olmasa, biz onu həll edə bilmərik. Və o, bayaq dediyimiz kimi, o səs gəlməsə, mən o səsə doğru gedə bilmərəm. Məsələ ona elə oturub bilə bilmərəm ki, insanların əksəriyyəti buna problem kimi baxmırlar. Və bir daha evə qeyd edildiyimiz kimi, fərdi problem kimi baxırlar. Bu mənim ailə daxili məsələmdir. Bunu yalnız mən və qarşı tərəf həll etməliyəm. Ona görə dedim ki, zorakılığın əsas səbəbi biganəlikdir. Sən başqasının, tutaq ki, bizim burada Daxili İşlər Nazirliyinin əməkdaşı dedi ki, balkonda uşağın səsi gəlir, bir qonşu şikayət etmir. Bu biganəlikdir. Bu deməkdir ki, o uşaq o travmalarla böyüsə, potensial sabahın cinayətkarıdır. Sabah sənə övladı öldürəcək o. Bugünlərim istənilən şiddətlə böyüyən övladlar bizim övladlarımızın qarşısına çıxacaqlar. Və onlar ona şiddət göstərəcəli. Biz ola bilər düşünürük ki, öz övladımıza yaxşı təhsil veririk, tərbiyə veririk. Bəs onun bölüşəcəyi, mübadilə edəcəyi insanlar var. Tədqiqatlar onu göstərir ki, üzr istəyirəm, uşaqların 60% inkişaflarının sonrakı dövrlərində psixoloji problemlər yaşayan uşaqlardan gəlir söhbət. Onlar məhz uşaq vaxtı şiddət görənlər. Bəli, bugünlərim bir məsələn xüsusi vurğulayım ki, bugün valideynlən qaçan övladların 99% uşaqlığında ailəsindən problem yaşayan həmin insanlar. Məsələ orasındadır ki, əgər indi hər 100 nikaha orta hesabından indi belə götürür ki, 35 boşanma düşürsə, təsəvvür edin ki, ondan 2 qat artıq evdə vuruşur. Çünki ancaq elə boşananlarda gərginlik yoxdur ki, evdə 2 qatdır. Deməli, bir 80%-ə qədər ailədə o gərginlik var.